Azərbaycanın Mərkəzi Hakimiyyəti növbəti tibbi yardım briqadasını Xankəndinə yola salır. Bugün 5 təcili tibbi yardım avtomobili həkim heyəti ilə birgə təcili tibbi yardım və müayinə işinin təşkili məqsədi ilə Xankəndinə göndərilir. Təcili tibbi yardım briqadası Ağdam Əsgəran Xankəndi yolu ilə yola salınır. Qeyd edək ki, lokal xarakterli antiterror tədbirindən sonra Qarabağda yaşayan erməni sakinlərin ehtiyaclarını ödəmək məqsədi ilə yanacaq, ərzaq və digər təminatlarla yanaşı əhalinin zəruri tibbi ehtiyaclarının ödənilməsi işləri də diqqətdə saxlanılır. Sentyabrın 30-unda yola salınan təcili tibbi yardım briqadasının göndərilməsi də bu məqsədlə həyata keçirilir.